Bildiğiniz kimi, intim münasibet zamanı kadın kabul eden, kişi ise ötürendir. Kişi ve kadın yakınlığı energetik seviyede elə qəliz ve vacib birleşmedir ki, akt zamanı kadın, əlaqədə olduğu kişinin mayesi vasitəsilə onun bütün neslinin informasiyasını kabul etmiş olur. Eğer həmin kişinin nesil yaddaşında bağışlanmaz günahlar ya da yuyulması vacib olan küçük veya büyük günahlar varsa, kadın onlara şerik kesilir. Özünün buna gücü çatmadığı için bu temizlenme prosesine onun uşaqları, nəvələri, hətta nəticələri də cəlb oluna bilər. Öz nesil yaddaşından aldığı günahların kəffarəsini ödəmədən, başqa neslin də kəffarəsini özü və uşaqları ödəməli olur. İndi təsəvvür edin ki, bir qadın ömür boyu neçə kişi ilə cinsi əlaqəyə girə bilər və bunun nəticəsi nə ola bilər? O yüzden dünya yaranandan kadının xəyanəti ölüm ilə hədələnib veya cəzalandırılıb. Bunu ona görə ediblər ki, o zaman insanların elmi az olduğu səbəbindən onları bu yoldan çəkindirmək çətin olub. Məhz buna görə belə ağır cəza verərək qorxuduqlar. Ölkəmizdə gedən total pozğunluq prosesinə müasirlik donu geydirib, kızlara, kadınlara adi hal kimi gösteren adamlar da az değil. Ve bu prosesin karşısını almak için kadınlara olan şiddet günü gündən artır. Kadınları, kızları döyerek, söyerek, pisleyerek, öldürüp korkudarak terbiyelendirmeyin. Bu hakikati onlara başa salın. Onların her biri anadır veya geleceğin anasıdır. Onlar bilseler ki, kim ile geldi, necə geldi əlaqəyə girmək onların övladlarının geleceğini, sağlığını, xoşbəxt hayatını məhv edəcək. En savadsız kadın belə bunu anlayar ve bu işten çekinir. Ey xalqımın kızları, pul, mal, dövlət xatirinə öz neslinizin ruhunu kirlendirmeyin. Övladlarınızı etmədikləri günahları canı ilə, qanı ilə yumağa məcbur etməyin. Kimsə yalnız qalsın demirəm. Yalnız və yalnız sevdiyiniz kişi ilə əlaqəyə girin. Siz ey xalqının kişiləri, öz nəslinizin ruhunun təmiz qalmasını istəyirsinizsə, qadınları əxlaqsızlığa vadar etməyin. Aldatmayın, istifadə edib atmayın. Çünki o kadınların uşaqları ilə nə vaxtsa qohum olacaqsınız və onların bədbəxtliklərinin, ölümlərinin birbaşa günahkarı siz olacaqsınız. Siz bir günahın ölçüsünə baxın. Bu ki, dəhşətdir.